İndi neftin qiyməti demək olar ki 100% aşağı düşübdür. Bir adam Azərbaycanda bunu hiss edibdir. Hayır, hiss etməyəcəkdir. Çünki bizim çox güclü iqtisadi dayaqlarımız var. Manatın məzənnəsi sabitdir. Və bugün manat dünya miqyasında ən sabit valutalarından biridir. Və hesab edirəm ki, xarici vətəndaşlar və xarici şirkətlər öz vəsaitini manat hesablarında saxlasalar uduzmazlar. Həm pullar yerində qalacaq, eyni zamanda o pullar da onlara əlavə gəlirlər gətirəcəkdir. Qeyd etdiyim kimi manatın məzənnəsi sabitdir. Dünya neft qiymətlərinin düşməsi ilə bağlı manatın məzənnəsinə heç bir mənfi təsir olmamışdır. Əksinə manat daha da güclənir. Və hesab edirəm ki, bu məsələyə biz baxmalıyıq. Çünki biz pul islahatını apararkən o vaxt 1 manat 1 dollara bərabər idi. Ondan sonra manatın qiyməti qalxdıqca 1 manat 1.3 dollar olmuşdur və bir növ manat avroya bağlı idi. 1 manat 1 avro. İndi isə 1 manat 1 avrodan daha da qiymətlidir. Azərbaycan Mərkəzi Bankının fevralın 21-nə olan rəsmi məzənnəsinə əsasən 1 avro 1 manat 19,5 qəpik səviyyəsində qərarlaşıb. APA Economics'in məlumatına görə bu göstərici ötən günlə müqayisədə 30 qəpik və ya 33,8% artım deməkdir. Bivalyuta səbətində yer alan avronun kursu məzənnə siyasəti dəyişildiyi gündən isə avro manatla nisbətdə 33,3% möhkəmlənib. Ümumilikdə Azərbaycan Mərkəzi Bankının məzənnə siyasətini dəyişdiyini elan etdiyi gündən, yəni fevralın 16-sından etibarən dollar manata qarşı 26 qəpik və ya 33,9% bahalaşıb.